Salam, hər vaxtdan xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni mənzil çəkib təqdim edirik sizə. Xırdalan şəhərində Prospekt yola yaxın orijinal 2 otaqlı bir mənzildir. Çox münasib bir qiymətə çıxıb satışa. Qazlı qupçalı binadır. Altı mərtəbəli binanın ikinci mərtəbəsindədir. Beraber konağı otağı var, geniş bir konağı otağıdır. Mətbəxi var. Orijinal 2 otaqlı, qazlı, qupçalı bir mənzildir. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüzün satılmasında yardımcı ola bilərik. Bugünə bu qədər. Sağ olun.